Şamaxı Azərbaycanın qədim və gözəl şəhəri. 2022-2023-cü illər üçün Türk dünyasının turizm paytaxtı seçildi. Və bu, şəhərimiz üçün yeni qonaqlar, yeni imkanlar və təbii ki, gəlirlər deməkdir. Azərbaycan üçün əlamətdar qərar Şamaxıda keçirilən Türk Dövlətləri Təşkilatının turizm nazirlərinin 7-ci görüşündə qəbul edildi. Tədbirin təşkilatçısı Dövlət Turizm Agentliyi müasir İpək yolu turizm marşrutu üzərində işləri intensivləşdirir. Agentliyin sədri Fuad Nağıyev bildirdi ki, müasir İpək yolu kimi müştərək turizm məhsulları marşrutun keçdiyi hər bir ölkə üçün faydalıdır. Artıq müştərək yol xəritəsi qəbul olunub ki, bu da dövlətlər arasında turizmi inkişaf etdirəcək. Şəhərlərin paytaxt elan olunması bu təşkilatın fəaliyyətində bir yenilik sayılır. Şəhərlərin paytaxt elan edilməsi təklifi Azərbaycan tərəfindən irəli sürülüb. Bundan başqa, növbəti illərdə Türk dövlətlərinin ən yaxşı kəndi seçiləcək ki, bu da zamanında verilmiş ən yaxşı təklifdir. Görüşdə işğaldan azad edilən ərazilərin böyük turizm potensialına diqqət çəkildi. Qeyd olundu ki, tezliklə Qarabağ regional turizm destinasiyasına çevriləcək. Həm Türkiyədən bu bölgəyə, həm tüm dünyadan bu bölgəyə səyahətlərin çox yoğun bir şəkildə artacağına, çünki Türkiyədə Şuşaya, Qarabağa olan çox böyük bir ilgi var. İnsanlarımız gelip görmek, gezmek istiyorlar. Bu sadece Türkiye'de de değil, tüm dünyada. Dolayısıyla burası bir turizm gözdesi, bir turizm merkezi olacaktır. Azərbaycan turizm üzrə bütün sahələrdə, xüsusilə qış turizmi üzrə müştərək turizm məhsullarının yaradılması istiqamətində əməkdaşlıqda maraqlıdır. Bu marağın reallığa çevrilməsi üçün bütün imkanlar dəyərləndirilir. Ayşəm Rüstəmova, Urfan Əliyev, ASTV Xəbər.